estrada simfonik orkestr möhtəşəm bizdə olub, lakin bu ifaçıların qıtlığından nəysə o əzəmətli sənət əsərlərini ifa eləmək biraz çətinləşib. Rauf Hacıyev yaratdığı estrada orkestri idi, sonra yəni keçdikcə vaxt o Tofiq Əhmədovun orkestri idi, sonra deməli Əziz bir arada oldu Asteri'də deməli bir neçə illər estrada simfonik orkestrinin dirijoru, bədii rəhbəri, sonra Rafiq Babayev, sonra gəldi Faiq Füzettino. Yəni get-gedə, yəni zaman da dəyişdi həmin bu müddətdə, yəni ki 90-cı ildən bu yana musiqiçilər başladılar yavaş-yavaş uzaqlaşmağa Bakıdan. Yəni ki, elə bir vəziyyət yaranmışdı ki, bunlar da oluna bilmirdilər. Hamısı, həm də ki, qapılar başlandı açılmağa, hamısı üst tutdu xaricə. Kim Türkiyə, kim Ərəb ölkələrinə, kim məndəm Avropa ölkələrinə, kim Amerikaya. Və belə Çinə musiqiçilərin çoxunu itirdi. Amma ki, 70-ci illərdən, təxmin ortalarından, 80-ci illərin, demək olar, axırlarına qədər, yəni 87-88-ci illərinə qədər, hətta məsələn Qaya, məsələn bizdə dövlət vokal kvarteti vardı, olan öz orkestri vardı. Məsələn Rusiyanın başqa şəhərlərindən turbaçidir, trombanistdir, saksofonist, belə məsələn musiqiçilər gəlirdilər, Bakıda işləyirdilər. Bəli oldu ki, bunlar çox yavaşa çıxdılar, getdilər, bizimkilərdən də heç kim qalmadı, yavaşa bunlar da getdilər. Ona görə orkestrlər zəiflədi və Ruslar demişkən, Yeva Vilicisi var, sintizator əmələ gəldi. Bir nəfər oturdu sintizatorun dalında, bütün orkestrin hamısını əvəz edirdi. Və bunun hesabına, deməli, orkestrlər ölməyə başladı. Yəni ki, orkestrin oturub məşq eləmək lazımdı o müsahə həftələrdən, günlərdən ki, bir qəşən bir şeyi ortaya çıxardılsa. Orkestrin məşqi, deməli, hamısı getdi işini dalıca. Sintizator çıxı otururdu, uzağa bir günə bir daha mahını yığırdı, səhəcə tərtəmiz qəşən elektronu. Düzdür, qəşən yığılırdı hamısı, amma qulaqsızsa görürsən ki, robotdur da, yəni ki, sintizator. Respublikada kütləvi oxuma xəstəliyinə tutulub. O da bu texnika eləyib bunu, yəni Allah verən səs, Allah verən vergi, Allah verən ifaçılıq qabiliyyəti, Allah verən daxili enerji, daxili emosiya. Olmadan da o texnikanın gücü ilə elə zorla oxuyanlar olub. Buna necə baxırsınız? Və üstə gəl, zorla bəstəkar olanlar var, zorla şair olanlar var. Bir sözlə, zorla mahnı quraşdırmaq istəyənlər var. Bu axının sonu olacaq mı? Ümumiyyətlə, bu axın hansı fəlakət aparır bizi? Yox, sonu olmayacaq bu şeyin. Yəni ki, indi deyəndə ki, hamı deyir ki, Allah vergisidir məndə. O boyda Beethoven dövründə, Mozart'ın dövründə, Çaykovskin nə qədər bəstəkarlar vardı. Bunlar tekniklərin adı qaldı, gəlib çatıb bizim zaman. Yəni ki, bunlar doğrudan da Allah vergisidir. Yerindən duran deyir Allah vergisi, yəni yerindən duran deyir bəstəkarım. Əşim, mən həmişə deyirəm də, bu bəstəkar deyilən şəxs heç olmazsa bir dənə belə bir qırmızı kitabçası olmalıdır ki, Bəstəkarlar İttifaqının üzvüyəm. Yəni ki, bura Bəstəkarlar İttifaqının üzvü olmaq üçün Sovet vaxtında gərək sən əsərlərin siyahısını qeyd yazıydın, gərək əsərləri götürüb qoyuydun stolun üstündə ki, Bəstəkarlar baxsın görür sən nələr yazmışsan, mani ilə şey eləmirdilər. Yəni, üç Bəstəkar da zəmanət verməlidir sən. Yəni, hə, eləncəyə olmalı. İndi bu şeylər yoxdur, bu şeylər yığışır. Müğənni də eləncəyə. Vaxtında məsələn, hamısı bədii şuralar vardı cürbəcürdə, indi bəyənmirlər ki, Sovetin məhsulu olub bu bədii şuralar, bunları yığışdırmaq lazımdır. Halbuki mənə gəlir, Sovet mütləq lazımdır. Bədii şuralar, onda niyə görə bu Azərbaycandır, yeni oldudur, niyə görə orada jüri oturub orada cəmaat? Hələ çıxıb oxusunlar, cəmaat telefonla zən gəlib, çünki filan kəs birinci yer, filan kəs beşinci yer və belən şeylər. Deməli, kiməsə müraciət olunmalıdır da jüriyədə. Xiridarı olan adamlar. Yəni, hələ xiridarı, yəni ki, bu axsaqqallığı məsələ olsun bu sənətdə, yəni ki, biliciliyi olsun bu adam ki, buna müraciət eləməlidirlər. İndi heç bir şey yoxdur, qardaş, inciməsin mənə heç kim. Hər şey, Yeva Vilicisi da pul, para. Hər şey pul həll edir. Yəni ki, gedirlər pulla, yazdırırlar özləri üçün, məsələ, elə bir mahnı, bir mahnı var. Məsələn, baxırsan, Şövkət xanım oxuyan mahnılar, məsələn, Nərminə Məmmədov oxuyan mahnılar, yəni, cəpazonu vardı bu mahnıların, yəni ki, mahnı burada başlayıdı, burada qutarırdı. İndi mahnılar yazılır bu boyda, balaca, üç dənə notun üstündə, da-da-da-di-da-da-da-da-da-da-da-da, bu ilə qutarırdı. Onu da kompüterdə, o da o qədər, o di-da-da-di-da-da-da, o qədər bu farşiv oxuyurlar, kompüterdə avtatun diləsi bir şey var. O, deməli, farşiv sesi qabağa, dara, far yerinə qoyur.
Yani bu böyle böyle şeyler. Şimdi bir de vardı illa ve bu aranjman meselesi de çıkıp ortaya. Tabii bu senette vacip amillerden ve şartlardan biridir. Bu da istiyada sahip olma. Mesela bu aranjmançılar xüsus, vaxtıyla siz Şövkət Hanım'ı dediniz indi bana hatırladı. Şövkət Hanım'ı, Gülağa Məmmədovanın, Flora Kerimovanı ve başka meşhur müğənnilerimizin oxuduqları mahnını güya təzə aranjmanda bizə təqdim edirlər. Mən bu axtarışları bəyənirəm. Lakin o aranjman altında musiqinin başına elə oyun açırlar ki, mən bilmirəm onların davasını kim deyəcək, onların da mahnı kim alacaq. Akif İslamzadə 70-ci illərin axırında Sarı Gəlini oxudu. Gözəl oxudu. Gözəl də orkestrovka olunmuşdu, Faiq Sücəddinə verilmişdi orkestrovkasını o vaxtı. Orkestrovka deyirdilər buna. Aranjman sözü yox idi. Aranjman xaricdən gəlib, o da ki, sintezatorlar əmələ gələndi, bu söz çıxıb ortaya. Özü də, gör, savadsızlığa var bizdə. O aranjman, o hər, aranjman, aranjman sözündən gəlir bu ingiliscədən. Bizdə kliplər zətta çıxır o hərfinə, oranj apelsinə deyirlər, portakala deyirlər. Yəni, oranjman filan kez, oranjman, bu da savadsızdır. Bir bu sənəsində suyu çoxdur da, sıxanda suyu yedi bir kere cəzəsi qalır. Sözüm neydi, o vaxt o Akif İslamzadə oxudu Sarı Gəlini, orkestr məsələn də çalmışdı onu. Balaca daci kraskası da vardı, onun balabanda başlayırdı, deyirdi. Gözəl də səslənirdi o. Hindiyəcə məsələn o mahnı qulağı asılır, yəni həmin o aranjmanda. Məsələn, o vaxtın indi o ifası ilə, o vaxtın o orkestrləşməsi ilə qulağı asılır, o canlı idi hər şey. O vaxt da vardı ionika diləsi bir alət. O orkestrin, deməli, tərkib hissəsindən biri idi. Yəni, prosta hərdən yeni bir alət kimi balaca iki dənə yerdə onu da solu verilir ki səsi çıxsın o alətdir. Gəzişmə eləyirdi, İllər keçdi, orkestrləri başladılar yavaş yavaş ignar edilir çərinməyə. Bir kağıdı çıxdı ortaya bu aranjirovka, sintezatorlar. Sintezatorlar da çalanların adı oldu aranjirovçik. Bunlar deməli aranjman başladı. Yəni ki, bu mahnıları yeni üslubda, yeni formalarına aranjman eləməyə. Bunlar bunu eləyə-eləyə mahnıların atasını yandırmağa başladılar. Yəni ki, bu çalan, sintezatorlar çalanların əksəriyyəti rock musiqiçiləridir. Yəni, bunlar, sən caz çalanlar da deyirdi. Heç olmasa caz musiqiçilər bir balaca harmoniyadan biraz sabatlıdırlar onlar, gözəl harmonik akordlar götürürdülər. Bunlar rock musiqiçilərdir, üç dənə akord verirlər, üç dənə akordun üstündə bütün mahnılara başladılar şeyləməyə. Ancaq ritmə başladılar verməyə. Yəni ki, gözəl səsləşmələr var, xaricdə bunun çoxlu olub nümunələri. Son illərdə, baxıram, son 10 ildə xaricdə yığışdırıblar sintezatorda aranjmanlar. Hamısı qayıdıblar canlı musiqiyə. Bizdə hamısı sintezatorda aranjmanlar. İnanırsan mı, bizdə də qayıdacaq keçdiniz? Biz məhələ gəl, inşallah 100 illiyin içində qayıtməliyik. İnşallah. Bir məsələ deyim, Eldar bəy, mən indi teatrla biraz əlaqəli adamım. Bilirəm ki, Akademi Milli Dram Teatrında Qarsiya Lorkanın Dişi Canavar, Hidayətin Bu Dünyanın Adamları, sonra Marat Akveliyevin Ax Qadınlar, Qadınlar, Nəbi Xəzrinin Gecə Döyülən Qapılar və bir sıra əsərlərə, əsərlərin tamaşalarına musiqi yazmışsınız. Gənc Tamaşaçılar Teatrında bir neçə tamaşaya, Şəki teatrında, başqa teatrlarda musiqilər bəstələmişsiniz. Bu, həmçini də kinolara, bir sıra kinolara, ən populyarı dolların içində Bəxt Üzüyü filmidir ki, musiqisiz sizindir. Ümumiyyətlə, yaradıcılığınızın bu qolu sizi qane eləyir, ya adı sifariş xatirinə bunları eləmişsiniz, ya məhəbbətlə, rəğbətlə eləmişsiniz? Yox. Teatra musiqi yazmağın əsasən rejissörlərin bəzilərindən dostluğumdan irəli gəlir. Yəni ki, bir dost kimi mənə dəvət ediblər. Məsələn, uzun illər mən Mərahim Fərzəli bir yerdən dostluq. Həm də oxşuyursunuz biraz bir. Hə, o mənə oxşuyur hər şey. Yəni ki, məni az dramaya Mərahim götürüb gəlib. Yəni ki, dram teatrında orada, yəni ki, ora üçün musiqi yazmağı. Demək olar ki, ancaq Mərahim tamaşalarını yazmışam mən dram teatrında. Başqa rejissörlər mənə işləmirlər. Obra teatrlarda da bəli olur, məsələ, Muskameziyada bir arada Cahangir Noruzov deyil, məsələ, rejissör, mənə dəvət elədi, sevgilimin anasını yazdım orada. Yəni, tək-tək, yəni ki, yoldaşlar olub, yaxın dostlar var bu cürə. Mənə açıq bir yandan bu xoşdur, amma bir yandan xoşdur ona görə ki, mən bəstəkarəm.
Ben mesela Lübov bir şey, mesela benim aramda böyle, belki ben insan kim, belki pis adamım, belki acı değilim. Yani ben bu işin sahanın yesiyim, yani bir öz sahanın. Her iki hep dostluğa göre çağırasa, yani niye göre, yani ki müraciət edin böyle. Kino, mesela Bəxt Üzüğü'nü bana Ramiz Əziz Beyli çağırdı, dedi ki, gel sen yazıcıysan bunu. Teşekkür ederim. Yani o yüzden de mesela yakınlığımız var, dostluğumuz. Davet edildiniz. O bursular hepsi böyle suçaylı karakteri taşıyıp. Yok, şimdi burada bir mesele de var. Ben her defa bunlara bir sene terim. Ben yazmışım, ben doğru, hoş değilim. Ben en çok hoşladığım, böyle bakan da yaracılığında, teatr ve kinomuz kısıydı. Böyle bir laboratoriyadır, bestekar için bu. Böyle laboratoriyadır. Ben de deyim ki, yani bu Yıldar Bey, teatr tarihimizi, bir de kino tarihimizi, şimdi ben yaddaşımdan biraz bərəkləsəm. Bu, Adil İskenderov, Səyid Rüstəmovla dost olublar, yaracılığın ünsiyyətləri olub. Niyazi ilə, Mehdi Məmmədov, Əfrasiyyət Bədəlbəyli ilə, Tofiq Quliyev ilə, Fikrət Əmirov ilə, Cahangir Cahangirov ilə, Tofiq Kazımov sonraki dövrdə Emin Sabitoğlu, Rauf Hacıyev bu cür bəstəkarları üstünə verdi. Bəli, təbii ki, bilirsiniz, Rasim Ocağovun özünün, Emin Sabitoğlu'nun həm dostu ilə filmlərinə çağırır. Burada mən bir pis iş görmürəm. Yox, mən başqa şey deyim, mən ona görə deyir. Yəni, mən öz fikrimi deyirəm də, yəni ki, bir sənət əhəli ola bilər ki, biz dostu, məsələn, işləyirik bir dənə, üç dənə, beş dənə film var. Bir deyirsən ki, həddən artıq çox çıxanda təkrarçılığa gedirik. Mən, məsələn, bir müğənni ilə 50-dən 60 dənə mahnı yazdım. 61-ci-də istər-istəməz gənə oxşayacaq niyəsə, yəni elədiyin işi təkrar edirsən sən. Yəni, hər dəfə qıcət edirsən, mən məsələn yeni müğənni çıxanda ortaya, mən istəyirəm, görəm, yaxşı müğənni istəyirəm oyunu işləyim. Çünki mənə maraqlı gəlir oyunu işləmək, çünki mən hələ, necə də, bu müğənnin hələ, yəni işlədməmişəm, yəni öz musiqimdə. Onu öyrəmək istəyirəm, yeni bir şeydir. Deməli, bu müğənnini yaxşıdır. Rejissorluq da elədir, tamaşa, niyə üzəri, məsələn, mən düz başa düşünürəm, mən çağırmıram ki, mənə çağırsalar da gelib yazmayacağım, hiç onlar üçün de musiqi. Ondan gelmiş söhbət. Söhbət ondan gelir ki, dostluq hamısı öz yerində yaxşıdır, yaxşı. Bir bazı musiqi, baxın, elementarın tamaşada, eyni rejissor, eyni dapustin bəstəkar, tamaşadan tamaşaya eyni şeylər yazırlar, eyni musiqi. İstərsən, təkrarçılığı gedir. Mən vaxtilə Tofiq Quliyev ilə, Fikrət Əmirov ilə, sonra ki, Oxtay Kazımov ilə, Emin Sabitoğlu ilə, bu bəstəkarlardan, dostlarımla söhbətlər eləmişəm. Bunlar həmişə üçlüyü ayrılmaz bir vəhdət, yaradcılıq laboratoriyası yox, yaradcılıq birliyi kimi qəbul ediblər. Şair, bəstəkar, ifaçı. Amma bugün çox təəssüflər olsun ki, mən görürəm ki, bu üçlükdə o tarazlıq pozulur. Çoxdan pozulub. İş öyrədədir ki, əsasən bu müğənnilərdən gəlir. Bu tarazlığın pozulmağı. Məsələn, bir mahnı yazıb vermişəm. Sözlər də məsələn, yaxşıdır, ifaçı da yaxşı oxuyub, alınıb mahnı tutub, popülər olub. Bəstəkar şair qalırlar, qırağda müğənni başlayır, sonra biraz vaxt keçir, müğənni başlayır. Mən oxumasaydım bu anını, heç kim süt tanımayacaqdı. Mən oxudum, popülər elədim, ondan sonra süt tanıyırlar. İndi abratlı bir sual gəlir, çıxır ortaya. Bəlkə mən yazmasaydım bu anını, sən bunu oxumasaydın, bəlkə heç popülər olmayacaqdı, belə ola bilər. Şair də oradan deyir ki, mənim sözlərim olmasaydı, sən deyincə o. Gəlir, çıxır o Krılovun təmsili kimi. Raq, Şuk, Aleyh, bir cədələsi, bax, budur əsas burada səbəb ki... Siz nəyə üstünlük verirsiniz? Mən həmişə, bir dəqiqə, Alla Pugaçova Raymond Paulsu məşhurlaşdırdı, yoxsa Raymond Paulsu Alla Pugaçovanı? Mən ayrılma, ikisi də bir-birini. Bunlar eyni ilə, yəni ki, bilsən, həm musiqi gözəldir, həm ifa gözəldir, həm Rapusun sözləri, İlyar Eznikzad yazırdı o məşhur manları. Onu ilə məşhur oldular bunlar ki, üçü bir yerdə yumruq oldu bunlar. Yumruqla da, yəni ki, şapalardan güclü yumruqdur. Yumruqla bunlar göstərdilər ki, yəni ki, belə mahnılar çıxadılar ortaya. İndi bəstəkar deməkdə, mahnı yazıram. Şair oradan deyir, mənim sözlərim olsa heç nə. Müğənni də gəldim, Krılovun təmsili kimi. Aydındır. Bu da deməli, hər kəhərkiliyin, hər cəməsliyin yaranmasının bir səbəbi də budur, deyək. Əsas odur ki, mənə gəlir ki, bunları da yerinə oturmaqdan ötürü, bütün bu səbəbləri hamısı yerinə, öz polkasına qoymaqdan ötürü, gənə mən onun tərəfdarəm bir Aqsaqqallar Şurası olmalıdır. Yəni ki, niyə biz... Sırf peşəkarlardan ibarət. Bəli. Oturub, yəni ki, doğrudan Dostoyevski peşəkar. Yəni, mən əgər sizə rəsə deyirəmsə... Yox, vicdanına, vicdanına, məsləkdən əqid edən gedir. Mən bunu haqqın çatmalıdır.
Mən bu üçün, əgər sizdən aşağı səviyyə deyəmiyordur, sizinlə bir səviyyə deyəm, mənim ixtiyarım yoxdursa söz deməyəm. Mən gələk sizdən, heç olmazsa bir baş yuxarı olam ki, mən sizə nəsə deyə bilərəm. Yəni, sizdən çox görmüşəm, sizdən çox bilirəm. Yoxsa mənim yaşadığım mənə nə deyə bilər? Burada mənə kiçik mənə nə deyə bilər? Daha çox mən burada yaşa üstünlük verməzdim, sənət qüdrətinə üstünlük verərdim. Eldar Mansurov da bir müddət İstanbula getdi. O sizə nə verdi? İtirdiniz, qazandınız. Açığı deyim, deməli, xaricə gəyib gəlmişəm ondan əvvəl, amma ki, xaricdə qalıb yaşamaq, mənə gözüm açıldı, gördüm, xaric nedir? Valla, qurban olun Bakıya, Bakını qoyub içəri gedən döyürəm, bundan sonra qutarmışam da. Yəni, bir məktəb idi, yəni, elə bir, o zaman elə bir belə şərait yarandı ki, mən məcbur oldum Bakıdan gedməyə, yəni, işsiz qaldım, elədim, yəni, keçirdə iş satdı, yox idi. Mənim də hamı kimi ailəm, balalarım vardı, bunları dolandırmalıydım, məcburdum gedməyə burdan. Çıxdım, getdim, amma qayıtdım, gəldim. Mənə ora nə milyon da lazımdır, heç nəyə lazımdır. Ora bir sənəcə gedəsən, ya gedəsən cibində məsələdə pulun zadın, gez, kef çək özün üçün, bu bir. Amma mənim arzum başqadır, mənim arzum o ki, xaricə gedim, qastrola. Yəni, elə bir orkestrinə, elə bir kollektivlə, gedim ora Azərbaycanı təmsil edeyim. Sənət özümü deyəsən. Yox, Azərbaycanı təmsil edeyim. Çünki doğrudan biz yaxşı millətik. İnşallah. Bir, yenə də söhbətlərimizin birində görüşəndə ilə dedim, Eldar bəy, nə işləyirsən? Dedin ki, təzə bir janr yaratmaq istəyirəm. Azərbaycanda, hər halda Avropada, Amerikada bu janr var. Olardı. Rock opera. Mən də sual verdim ki, nə da dedin, yetdi gözəl. Hə. Bax, onu istəyirəm biraz qayda o mövzuya. Deməli, onun da üstündə nə tarə oldu, gəlib çıxdım mən bu yetdi gözəlin üstündə. Deməli, il yarım, iki il bundan qabaq, mən neçə vaxt elə fikirləşirdim ki, yəni ki, bu atamın çalğısını nə tarə eləyim mən. Bir bazı gələcək nəslə yeni ritimlərdə, yeni üslubda, yeni yəni səslənmədə cəmaatı məsələn bir növ təqdim eləyim. Yəni, yeni nəsir muğamları yeni cürə qəbul eləsin. Bu üçün belə bir eksperiment çəkildi elədiyib mənim dostum Nazım Əhmədlə, aranjumançı ilə oturdu, belə bir şey fikirləşdim ki, atamın çalğısı muğamları, 60-70-ci illərdə çaldığım muğamları vardı atamın, götürdüm oradan mənə lazım olan hissələri və öz musiqimlə bunları başladım qarışdırmağa, yeni bir bəhramnamə belə albumu hazırladım, yəni bir janr kimi də belə bir bəhramnamə hələlik qoymuşam bu adı, amma ki hələ bu janrın adı hələ məlum bilmirəm nədir, çünki o vaxtı mən deyə bəyəm belə bir şəkil, Fikrət Əmirov simfonik muğamları yaradıb, janr deyib ki, mən nəsə yaratmışam, biraz böyük-böyük çıxır, yaxşı döyür mənim üçün. Yəni, elə bir şey çalışmışam, yəni eksperimental bir şey eləmişəm. Rock musiqisi, pop musiqisi, biraz caz, biraz xalq musiqisi, biraz klasik. Biraz bunları qarışdırmışam, yeni bir şey alınıb. Deyir, nə bilim, bəlkə də gələcəkdə musiqi şünaslar bu janrın adını dəqiq tapalılar. Mən hərə tapa bilməmişəm. Yəni, onu öyrə sadəcə olaraq bəhramnamə deyirəm bu janra, yəni ki, belə bir şey eləmişəm. Bunu eləməklə bərabər yavaş-yavaş fikrimə gəldi ki, aha, deməli, Azərbaycan klasik əsərlərindən biri olan Yeddi Gözəli də, nəsə bugünkü gözdən, məsələn, nəsə, birdən gəldi bəyəm, mənə fikrimə belə bir şey eləmək olar. Dün bana böyle bir şey gəlirdi, bunun üçün de orkestr lazımdı. Deməli, bəhramla mən orkestrin yaratmışam, faktiski, uşaqlarla, yoldaşlarla. İndi o orkestr, mənim əvvəlcə həmin o janr yarandı, sonra orkestr yarandı və Rustan'ın bir sözü var, deyə, apsit prikoid var, vremiydi. Yavaş-yavaş, deməli, bu iştaha mənə götürdü, gəldi rock operaya. Çünki Azərbaycanda bərəncin janr yoxdur rock operaya, yazılmayıb. Yoxdur. Ola bilər kimsə, məsələn, nəsə yazıb, deyə, adım qoyub rock opera, amma inanmıram ki, rock opera. Çünki o yazsaydı, o rock opera janrını Azərbaycanda, mənə gəlir çoxdan hamın diqqətini şey eləyərdi. Mənə gəlir ki, yavaş-yavaş indi bu ilin sonunda mən bu rock operanı yavaş-yavaş hazırlayacağım.
Librettosun kim yazdı? Librettosunu Meral Ferzeli bir oyunu. Ha, rejissör. Ya Meral mı da dostu kardeşi. Nizami'ni getti Gözel esasında da ya özümüzden bir uydurma getti. Evvel Nizami'den götürdü. Sonra dedi gel Nizami'den Tümer'i bir balaca uzaklaşarak yani müasır bir şey eliye. Sonra geldim Meral'im sen getti evdeldi. Nizami'den uzaklaşmıyor mümkün değil. Adı ki getti Gözel'di. Sonra bizi değil taşa basarlar diyerler ki adını oradan götürmüşsün. Gel Nizami'ni. Yeniden libretta bazı işledi. Yani kaytardık Nizami'ye ama Nizami bugündü. Bizim onu sırf opera tiyatrı için nazarda tutursuz ya ayrıca bir kolektif teşkil edip onlar ifa edecekler. Yok, benim öz arzum var, benim öz kolektifim olmalıdır. El açıklama istemiyorsun onu. Neyi? Nece ifa edeceksiniz? Yok yani canlı ifa olacak orkestrimden zaten ama opera tiyatrında yok. Yakın onun bir rejissor kurumu, tertibatı, yani ne prinsipte hazırlayacaksınız bilmiyorum. Tamaşanı ben ancak böyle bir sahnelerde kurabilirim. Ben düşünürüm Respublika Sarayı'nda. Ben hemşe arzusunda olmuşam yarazlığına yarazlık için meşgul olma. Yarazlığı pazara döndürmemek. Ben merak buyum bu şans gazete elimde var. Yani ki öz orkestrimi yormuşam, öz dostlarım da hamısı. Hatırını isteyen bu uşaqların hamısının yani ki bu cüre. Etrafımda benim yakın adamlardı hamısı. Yani mənə kömək edənlər, mənə dəstək olan adamlardılar. Görürəm, mənə inanırlar, mən də bunlara inanıram. Mən onu öyrəm, bu işlə məşğul olaram. Yəni ki, biraz ciddi musiqi ilə. Azərbaycanda mahnı yazan bir saat çoxdur. Amma ciddi musiqi get-gedə çıxır aradan. Başa çürsən, biz eləməsəyinə sən də bu profesional peşəkar bəstəkarlar. Bizi sabahlar hamı söyləyəcək ki, yaşı bu mahnı canlıdır, baş ayağı götürüb gedir məsələn də. Heç olmazsa sürpriz eləməliyik. Aydındır, indi bax bu məqamda bəstəkar Eldar Mansurov nə istəyər dans əsərindən bir fraqment səsləndirək, sonra tamaşaçılarımızdan xudafizləşək. Mən deyə bilmərəm hansı əsərimi, mən çox hamısı... Bizim öhdəmizə bıraqsın. Biz, yox, qoyaq, gəl qoyaq. Rejissorun öhdəsini. Yusifin, deməli, bizdən... Mən razılaşdım, Yusif nəyi seçər, biz də onu qəbul edirik. Eldar bəy, təşəkkür edirəm, verilişimizə gəldiyiniz üçün. Can sağlığı, uzun ömür. Arzu edirəm ki, dediyiniz həm konsert proqramına, Bəhram Namənin nümayişinə, həm də Yeddi Gözəl operasının premierasında iştirak eləyək, sizi təbrik eləyək və əminəm ki, və arzu eləyərdim ki, hər iki əsəriniz yaxşı olduğu qədər də möhtəşəm olsun, əzəmətli olsun və Azərbaycanın sərhədlərindən də kənara çıxsın. Mən də onun arzusunu deyər, təşəkkür edirəm. Valla, bir dənə şey, çoxdandır belə söhbət eləməmişdir Leçkindən, yəni doğrudur, məriz et elədi. Sağ ol, təşəkkür edirik uğurlarına. Əziz tamaşaçılar, bununla da söhbətimiz başa çatır. Xatırladım ki, mənim qonağım, sevimli bəstəkarımız, Əməkdar İncəsənət xadim Eldar Mansurov idi. Eldar Mansurovun klassik çağdaş sintez olan gözəl musiqilərinin, təranələrinin insana bəxş elədiyi ovqatı mən sizin həyatınıza, sizin zövqünüzə arzu edirəm. Ömrünüz həmişə musiqili olsun, nəğməli olsun. Sağ olun.